Təəssüf ki, Azərbaycan BMT-yə üzv olduğu ilk illərdə Ermənistanın monoetnik ideologiyaya əsaslanan təcavüzünə məruz qalıb. Bu sözləri Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev New York'ta BMT Təhlükəsizlik Şurasında millətlər arasında qanunun aliliyi mövzusunda keçirilən müzakirələrdə deyib. İclasda Ermənistan nümayəndəsinin saxta ittihamlarına da münasibət bildirən səfir, Azərbaycan ərazilərini 30 il işğalda saxlayan etnik təmizləmə siyasəti yürüdən və müharibə zamanı misli görülməyən digər cinayətlər törədən Ermənistanın beynəlxalq hüquqa çağırış etməsini paradoksal adlandırıb. Diplomat beynəlxalq ictimaiyyətin iki tərəfli danışıqları dəstəkləməsinin vacibliyini vurğulayıb.